İndi isə təfərrüatı ilə. Prezident İlham Əliyevin fərmanına əsasən 1-ci Qarabağ müharibəsi əlillərinə birdəfəlik ödəmələrin verilməsinə başlanılıb. İlk olaraq sənədləri sistemdə olan 11 min ədək müharibə əlinə proaktiv qaydada ödəmə təyin olunaraq bank hesablarına köçürülüb. Ətraflı növbəti reportajda. Öz sağlamlığını itirmiş hərbiçilər dövlət tərəfindən qayğı ilə daim əhatə olunmalıdır. Dövlət bunu edir və yerlərdə məmurlar da bunu heç vaxt unutmamalıdır. Müharibədən sonra bir çox şəhid ailələrinə və müharibə əlillərinə dövlət tərəfindən mənzillər verildi və hesab edirəm ki, bu il Bakı şəhərində bu məsələ artıq tam həll olunacaq. Keçən il 3000 mənzil və fərdi ev verilmişdir. Bu il 1500 mənzil və ev verilir. Pütöylükdə 1-ci və 2-ci Qarabağ müharibəsinin şəhid ailələri və müharibə əlillərinə 12500 mənzil verilib. Və bütün şəhid ailələri, hansılar ki hələ növbədədir, yaxın gələcəkdə evlərlə təmin ediləcək. 1-ci Qarabağ müharibəsi əlillərinə bir dəfəlik ödənmələrin verilməsi ilə bağlı proqram hərbi qulluqçuların dövlət icbari şəxsi sığortası haqqında qanunun qüvvəyə mindiyi 1997-ci il avqustun 2-sinə dək hərbi xidmətdə olarkən aldığı xəsarət nəticəsində əlilliyi müəyyən edilən hərbi qulluqçuları və daxili işlər orqanları əməkdaşlarını, onlardan vəfat edənlərin vərəsələrini əhatə edir. İlk olaraq sənədləri sistemdə olan 11 min ədək müharibə əlillərinə proaktiv qaydada ödəmə təyin olunaraq bank hesablarına köçürülür. İşçi qrupu tərəfindən 91-97-ci il arasında olan bütün şəhadətnamələr, hərbi xəsarət haqqında şəhadətnamələr təkrar inventarlaşdırıldı, elektron sistemə toplandı bu məlumatlar və onun nəticəsində artıq bir müvafiq baza formalaşdırıldı. Və Cənab Prezidentin fərmanına uyğun olaraq bugün Cənab Başnazir də bu ödənişin həyata keçirilməsi qaydalarını təsdiq etdi. Birinci dərəcə əlilliyi olan şəxslərimiz 8800 manat bir dəfəlik ödəniş alacaqdı. İkinci dərəcə əlilliyi olan vətəndaşlarımız 6600 manat alacaqdı. Üçüncü dərəcə əlilliyi olanlar isə 4400 nəfər olacaqdı. Birinci Qarabağ müharibəsi dövründə xəsarət alan, vaxtı ilə bir neçə əlillik qrupu təyin edilən və ya sonradan əlillik qrupu dəyişdirilən şəxslərə ödənişlər isə aldığı ən yüksək əlillik dərəcəsi üzrə veriləcək. Bir dəfəlik ödəmə almaq hüququ olan şəxs vəfat edibsə, həmin şəxsin vərəsəsi notariat orqanına müraciət edib vərəsəlik şəhadətnaməsi almalıdır. Bu barədə notariat orqanı tərəfindən Nazirliyin e-sisteminə məlumat daxil olunduqdan sonra vərəsəyə proaktiv ödəniş həyata keçiriləcək. Bəs e-sistemlərdə, habelə müvafiq arxivlərdə aldığı xəsarətlə bağlı məlumat olmadığı üçün elektron qaydada ödəmə təyin edilməyən şəxslər və həmin kateqoriyadan olan vəfat edən şəxslərin vərəsələri nə etməlidirlər? Bu şəxslər ilk öncə xidmət etdikləri qurumun hərbi həkim komissiyasına müraciət etməlidirlər. Həmin şəxslərin hərbi həkim komissiyasının qərarları müvafiq sistem üzrə hərbi həkim ekspertizası və tibbi şəhadətləndirmə alt sisteminə daxil edilməlidir. Həmin məlumat Nazirliyin elektron sisteminə düşdükdən sonra bu barədə təhlillər aparılacaq. Əgər şəxsin əlilliyinə dair məlumatı aşkar etmiş olsaq, həmin şəxslərə proaktiv qayda ödəniş təyin olunacaq və bu barədə həmin şəxslər məlumatlandırılacaq. Əgər əlilliyinə dair məlumatı aşkar edə bilməsək, həmin şəxslər bu barədə məlumatlandırılacaq ki, artıq müvafiq yerli bölməyə və DOST mərkəzində müraciət etsinlər. Hazırda dünyada müxtəlif geosiyasi proseslərin və iqtisadi maliyyə çətinliklərinin olduğu dövrdə ölkəmizdə insanların sosial rifahının yüksəldilməsi istiqamətində işlər davam edir. Xüsusilə şəhid ailələri və müharibə əlillərinə qayğı birbaşa dövlət başçısının nəzarətindədir. Onlara prezident təqaüdü verilir, mənzillər verilir, avtomaşınlar verilir. Övladları təhsil haqqından azaddır, hətta dövlət hesabına universitetlərə qəbul olunsa. Qazilərimiz dünyanın ən müasir texnologiyası ilə olan protezlərlə təmin edilir. Məşğulluq məsələlərinə cəlb edilir. Müqayisə eləsək 91-ci ildə Azərbaycanın iqtisadi, 92-ci illərdə iqtisadi vəziyyətini və yaxud da Azərbaycanda olan ab-havanı bugünkü gündə müqayisə edilməz dərəcədə fərqlər var. İndi Azərbaycanda artıq güclü dövlət idarəçiliyi yaranıb, sistemi yaranıb. Günü gündən insanların rifahına, onların sosial müdafiəsinə diqqət qayğı
yanaşılır və bu barədə nə mümkündür dövlət onu edir. Həmi 50 dərəcəsi olanlara, veteranlara, şəhid ailələrinə. Məsələ ilə bağlı yaranan suallara Əmək və Əhalinin Müdafiəsi Nazirliyinin 142 çağrı mərkəzi, Dost Agentliyi və DSMF-nin rəsmi saytı vasitəsilə müraciət etmək mümkündür. Rövşən İlyasov, Orxan Qasımlı, Bağır Kərimov, ASTV Xəbər.